Əslində qalsa belə bir ərazinin yanından mən sakitcə baxıb və yaxud da ki, selfie eləyib keçə bilməzdim. İş orasında da ki, məhz dayandığım ərazidə anamanın bu istiqamətdə təmizlədiyi balaca bir ərazidən tapdığı raketləri, mərmilərin müəyyən mənada ölüxanasıdır. Hər halda gördüyünüz bu kadrlarda düşmənin 44 gün ərzində bizə atdığı raketlərin, mərmilərin çox az bir hissəsi yığılıb, hələ də təmizləmə işləri davam edir. Və burada hətta bir balaca ekskursiya da keçirmək mümkündür ki, düşmən bizə qarşı, ələ xüsusda ki, mülki əhaliyə qarşı nələrdən istifadə eləməyib, nələrdən atəş açmayıb. Ən balacasından başlayaraq böyüyünə doğru gedəcəm. Çünki ilk baxışdan baxanda sadəcə olaraq bunlara rayon əhli baxıb deyirdi ki, bundan nə yaxşı bir soba çıxardı, hamam üçün bir pitiminutka deyirik, elə bir sobalar çıxardı. Amma əslində qalsa bütün bunların hamısı bizim məhvimizə yönəlmiş silahların, mərimlərin, raketlərin bir hissəsidir. Ən balacalarından başlamaq istəyirəm. Burada ilk olaraq göstərə biləcəyim bu raketlər S-8K, məhz idarə olunmayan raketlərdir. Bunlar adətən helikopterlərdən atılır, qəlpəli raketlərdir. Bu balacaları nəzərdə tuturam, kalibri 80 mm-dir və düşmən bir qayda olaraq belə raketlərdən istifadə edib daha çox insanları məhv eləmək üçün atırdı və bunların müəyyən bir qismi gördüyünüz kimi cırılıb, partlamayıb, elə var ki, tamamilə partlayıb. Bu o tip raketlərdir. Bu, etiraf edeyim ki, bu qara mərminin mühərrik hissəsidir və bunu bir balaca mən tanımadım, düzdür. Haradasa mənə elə gəldi ki, bu qradındır, amma qradın mərmisi deyil, bu tamamilə başqa bir mərmidir. Bu da onun mühərrik hissəsidir. O da partlamayıb. Eyni ilə də burada müxtəlif o raketlərin idarə etmə başlıqlarının tikələri də var. Bu giroskop hissəsidir. Bu raketin daha çox uçuş vaxtı stabilizasiyasına, düzgün uçmasına cavabliyyəti daşıyan bir hissəsidir. Raketlərin mühərrik hissələrinin, o açlisil deyirlər rus dilində, mühərrikin yanmasına kömək eləyən hissələr də onların içində də müəyyən yandırıcı maddələr olurdu. Ən böyük bu borular isə, bax gördüyünüz ən böyük borular, bu tip borular həmin o smerçlərdir. Ki, həmin o smerç raketlərindən çox kəndlərə, çox şəhərlərə atəş açırdılar. Yaxşı ki, müəyyən bir qismi partlamırdı, digər qismi partlayanda böyük dağıntılara səbəb olurdu. Bu böyüklərin hər biri, bunların hər biri çoxdur burada, həddən artıq çoxdur. Baxırıq, görürük, bunların hər biri smerçin mühərrik hissəsidir. Və baxdıqca burada hətta mən təsəvvürümə belə gətirəməzdim, amma çox maraqlıdır ki, burada eyni zamanda Zenit raket komplekslərinin, raketlərinin belə mühərrik hissələrində görmək olar. Bax, bu raketlərdən söhbət, bu hissələrdən söhbət gedir. Bunlar raketlərin yanacaq baklarıdır. Onlar bir qayda olaraq raket özü partlayandan sonra yerə düşür və dəqiq, tam dəqiqliyi ilə deyə bilmərəm, amma istisna olunmur ki, S-75 və yaxud da ki, S-125 raketlərinin, Zenit raket komplekslərinin raketlərinin yanacaq səsidir. Tam dəqiqliyi ilə demək bir bazı çətin də olsa, onları müəyyənləşdirmək, mütəxəssislər hər halda müəyyənləşdirə bilər. Eyni ilə də burada artilleriya mərmiləri də var. Onlara isə ümumiyyətlə mən yaxınlaşmaq istəmirəm. Bax, bu mərmilərdən söhbət gedir. Biri buradadır. Gördüyünüz kimi döyüş başlığı partladıcısı üstündə ikinci mərmi o tərəfdədir. Onu da görmək mümkündür. Və bu hissəyə isə ümumiyyətlə yalnız smerç raketlərinin qalıqları yığılıb. Bu hissədə həmin o smerç raketlərinin partlayanların və partlamayanların belə mühərrik hissələrini hamısı görmək mümkündür. Üstündə rus dilində bandaj, yəni bu kipləşdiricidir və yaxud səhvələmsə elə tərcümə eləmək mümkün onu, bandaj yazıları var. Bu smerçlərdir. Smerçlərin qəbirsanlığı bax buradadır. Bu müxtəlif raketlərin partlayandan sonra səpələnmiş qəlpələri, soploları, burada eyni zamanda yenə mərmi də bir artilleriya mərmisi görmək mümkündür. 122 və 152 mm-lik mərmilərdir bunlar və arxa bir hissədə isə bir balaca geridə orada daha bir Zenit raketinin mühərrik hissəsini görmək mümkündür. Görürsünüz, onlar da var orada və burada eyni zamanda raketlərin idarə etmə sistemlərini də görmək mümkündür. Bu, misal üçün, raketin başlığıdır, məhz bu raketin uç hissəsində olur və raketin partlamasının birbaşa cavabdehliyi daşıyan bax bu hissədir. Eləcə də raketlərin
idare etme plataları. Bütün bunların hamısı raketlerin içinde olur. Bir sözden burada bakanda belki de cazip çok maraqlı. Herhalde mənim için, her bir mənə maraqlı olduğundan maraqlı elementleri, detalları çok görmek mümkündür. Giroskopu gösterdim size, ondan başka yine de diğer bir raketin partladıcı idare etme sistemleri, onların içinde olan bütün bu elementlerin hamısı yalnız ve yalnız bir istikamete yönelmişti. Mümkün kadar çok Azerbaycanlını, mülki əhalini mahvetmek. Bütün bunları təsəvvürün, gördüğünüz bütün bu detalları, bu baklar, yanacağı bakları, çənlər, qəlpələr, mərmilər, bütün bunların hamısı konkret olarak bizim kəndlərimizə, şəhərlərimizə atılan həmin o mərmilərdir. Bax, bu iri kalibrli mərminin, konkret olarak artilleriya mərmisinin divarıdır. Partlayıb, belə bir hissə ayrılıb ondan. Və bu ayrılan bir hissə konkret olarak təsəvvür edin ki, nə boyda dağıntıya və yaxud hansısa bir şəxsə dəyəndə necə güclü bir fəsadı ola bilərdi. Bu boyda qəlpəni təsəvvür edirsiniz, hara dəyirsə dəysin, tam məhv eləyərdi. İstər evə, istərsə də insana fərq eləməz. Təsəvvür edin ki, bu boyda qəlpənin qalınlığı, onun müxtəlif hissələrə ayrılması konkret olarak insan üçün nə demək idi? Bir sözlə, tüm bunların hamısı zərərsizləşdirilib və bu qədər, hətta az olmasına baxmayaraq, bu qədər mərminin, raketin atılmasına baxmayaraq, hətta bu onun yenə deyirəm çox az bir hissəsidir, hələ anama işləyəcək, hələ anama çox axtarıb tapacaq bütün bunları. Təsəvvür edirsiniz, biz nə boyda müharibədən, nə boyda atəşin altından çıxmışıq. Bunu sadəcə olaraq görüb təsəvvür etmək həddən artıq çətindir və digər tərəfdən də yaddan çıxarmayın ki, məhz burada hətta Bərdə istiqamətinə atılmış raketlərin belə özü də olmasa onun oxşarları. Yadınızdasa Bərdəyə atılan raket kasetli raket idi. Bax bu həmin o kasetli raketin ana hissəsidir. Bunun içində balaca belə döyüş başlıqları olur. O açılır, səpələnir və çox böyük dağıntı və mülki əhali arasında fəsadlar yarada bilir. Bir sözlə bunların hamısını mən niyə görə istəyirdim sizə göstərim, danışım. Biləsiniz, başa düşəsiniz ki, biz düşmənlə mübarizə aparanda, ordumuz düşmənlə mübarizə aparanda hansı təhlükə ilə üz-üzə qaldıq və nə cür silahlar bizə qarşı istifadə olundu. Amma bütün bunların hamısına baxmayaraq, biz qalibik. Düzdür, hələ uzun müddət işləyəcək, uzun müddət hələ o torpağı, əraziləri tam minalardan, mərmilərdən, artilleriya komplekslərindən təmizləmək lazım gələcək. Amma işləyəcək, torpaq bizimdir. Oranı təmizləyirik, ora qayıdırıq, əkirik, becəyirik, yaşayırıq.